İndi Laçındayıq, Laçın qayaqdan uğraşdı elə tap-tap şey deyir, yatırıq evimizi. Laçın rayonundan əskərlərimiz bütün Azərbaycana salam göndərirlər. Əskərlərimizdən biri isə efir vasitəsilə kontakt mola kreditinin bağışlanması mesajını da verir. Həmin görüntüləri sizlərə təqdim edirik. İndi Laçındayıq, Laçının hansı kəndi idi? Arpagediş kəndi. Arpagediş kəndi. Biz elə bilir yadını. Belə də biz qoyuruz buralarına. Hə, bax, buralar hamısı bizdə qayaqdan uğraşdı elə tap-tap şey deyir, yatırıq evimiz. Ateş başanlıq demədi başda, hə? Salam aleyküm. O, qardaş atır. Onu da atırır. Dağdı da buralar. Kredit olanlar desin, o krizi təliyir, kreditlerimizi silsin. Ben 450 manat kontakt mola kreditim var, gör ne varsan komandir. İnşallah görür. Daha o şey deyip, kredit zatların yaralıların hamısını silirler. İnşallah görür, buradan düşer aşağı. Abi nesi hamısı Laçındır, burada Laçındır. Ben bilmem ki bizim... Şerefsizler meşanlı yandırır. Bizim prinzet elə prinzetdir ki, yaralanmasak da silecek. Bağlarda burada əziyyətimiz çox olur. Yəqin ki, bizdə yaralanmıyor. İnşallah sağlamlıq gələk, bizim də Alın, bu da hamıya salam söyləyik. Naxçıvana, Gəncəyə, Samuğa, Göygölə, Oğuza. Bütün Azərbaycana salam söyləyik. Qarabağ Azərbaycanının nida.